Hamıya salam. Bugün sizinle evde olan ərzaqlarla mikserdən istifadə etmədən, xəmir yoğurmadan asan tez bazar cemli piroq hazırlayırıq. Əgər qışdan ceminiz qalmayıbsa, hal-hazırda meyvələrin mövsümüdür. Tez bazar cem düzəldib, bu ləzzətli piroqu hazırlaya bilərsiniz. Qarışdırma qabına 100 qram yumşalmış kərə yağı, bir bağlama şəkərli vanil, bir iri çimdik duz və 100 qram, yəni 4 təpələmə dolu xörək qaşığı şəkər pudrası əlavə edib qatırıq. Ardınca bura bir ədəd yumurta və 170 ml südün bir hissəsini əlavə edib qarışdırırıq. Qram ələnmiş un götürmüşük, stəkan ölçüsü ilə 200 ml-lik stəkana 2 stəkan, üstəgəl bir təpələmə dolu xörək qaşığı. Onun üzərinə bir çay qaşığı qabartma tozu əlavə edirik, yəni bir bağlamanın yarısını əlavə edib qatırıq. Qalan südü və unu növbəli şəkildə, biraz unla, biraz süddən növbəli şəkildə qarışımın üzərinə əlavə edib axıcı yumuşaq bir xəmir hazırlayırıq. Belə bir axıcı xəmir hazırladıq. Xəmirin 3-də 1-ni götürüb qənadi torbasına tökürük. Bununla piroqun kənarlarını və üzərini bəzəyəcəyik. Qoyuruq bir kənara, xəmirin qalan hissəsini 24 cm-li biskvit qəlbi götürmüşük. Qəlbin dibini və kənarlarını yağlı bişirmə kağızı ilə örtüb yağlamışıq. Siz yağlı bişirmə kağızından istifadə etməyib, qəlbi yağlayıb, unlayıb da tökə bilərsiniz xəmiri. Xəmiri qəlbə əlavə edib hər tərəfə bərabər yayırıq dibinə. Xəmirin üzərinə 300 qram cem əlavə edib hər tərəfə bərabər qalınlıqda yayırıq. Biz cır qaysı cemindən istifadə edirik, keçən ildən qalıb. Siz də xoşladığınız meyvənin cemindən istifadə edə bilərsiniz. Cemi əlavə eləyəndən sonra qənadi torbasına yığdığımız xəmirlə piroqun kənarlarına haşiyə üzərinə tort çəkirik. Hazırladığımız piroqu 180 dərəcəli sobada 40-45 dəqiqə bişiririk.
Piroqumuzu sobadan çıxardıq, möhtəşəm alınıb, yup-yumşaq, super ləzzətlidir. Qarşıdan istirahət günləri gəlir, həftə sonu evdəsiniz, ailəniz, uşaqlarınız üçün hazırlayın, çox razı qalacaqlar. Əgər bu videonu kimlər sona qədər izləyibsə, bildirmək üçün şərhdə bizə bir qızıl gül göndərə bilərsiniz. Bilərik ki, videonu kimlər sona qədər izləyib, bəyənib. Video sizin üçün maraqlı, faydalı oldusa, like etməyi, şərh yazmağı unutmayın. Şərhlərinizi gözləyəcəyik. Sürələriniz bol, ruzlu, bərəkətli olsun. Hələlik.